Əziz pasientlərim, bu videonu sizin üçün çəkirəm. Əgər mən sizə nəfəs dərmanı təyin etmişəmsə, bu videoya baxaraq nəfəs dərmanının düzgün istifadə edib etmədiyinizdən əmin olun. İlk növbədə cihazı açırıq və qutudan kapsulu bütöv şəkildə cihazın yuvasına qoyuruq. Cihazı bağlayıb kənarındakı 2 dənə düymədən 1 və ya 2 dəfə möhkəm sıxırıq. Biz bu düyməni sıxanda orada cihazın içərisindəki iynələr kapsulu deşir və onun içərisindən toz azad olur. Nəfəs dərmanını istifadə etməmişdən öncə ciyərlərdəki havanı boşaltmaq lazımdır. Bu dərmanın ağciyərin ən aşağı şöbəsinə tamamilə getməsi üçün ilk növbədə ciyərdəki hava tamamilə boşalmalıdır. Ağciyərdəki havanı tam çıxartdıqdan sonra dərindən bir dəfə möhkəm nəfəs alaraq nəfəsi 10 saniyə tuturuq. 10 saniyə tutmaq çox önəmlidir ki, bu kapsuldan çıxan toz ağciyərlərin, bronxların divarına yapışsın və öz təsirini göstərə bilsin. 10 saniyə sonra nəfəsi veririk. 1 Hər istifadədən sonra mütləq adi su ilə boğazı qarqara edib tüpürün. Əgər qarqara etməzsək, səs tellərimiz zədələnər və kallaşma yaranar. Bu dərman ağciyərlərdə bizə faydalıdır. Boğazda isə ziyandır. Əgər biz nəfəs dərmanından sonra qarqara etməzsək, dərman boğazda göbələk, kandidoz, səsin qısılması, səsin karlaşması kimi ağırlaşmalar yarada bilər.